Xoş gördük. Redaksiyamıza rəsmi şikayət ərizəsi ünvanlamısınız. İlk öncə özünüzü təqdim edin, zəhmət olmasa. Mehdiyeva Səbinə. Bizim 2017-ci ildə dekabrın 2-sində 3 əm nəvələrimiz dünyaya gəlib. Sizdən öncə də Mirban xanıma, İlham Əliyeva, Sosial Müdafiə Nazirliyinə müraciət eləmişik. Oradan icra hakimiyyətimizə ərizələrimizin cavabı gəlib ki, bizim şikayətimizə baxılsın. İcra hakimiyyətindən də bizi çağırıblar şikayətimizə baxmaq. Şəmkir icra hakimiyyəti bizim şikayətimizə baxmaq üçün. Onlar nə bildirdi sizə? Biz dedik, dövlətdən yardım istəyirik. Yəni, bu üçəmlərə baxa bilmirik. Dövlət köməkli eləsində, üçəmlərimizin baxılmasında yeməyini çatdıra bilmirik. İcra hakimiyyətində Mahir müəllim bizə dedi, əgər baxa bilmir. Mahir kimdir? Sınım mavini. Dedi, baxa bilmirsizsə, dövlət sizin evinizdə, sizin uşağınıza baxmaq, baxa bil, borcu deyil. Uşaq evinə verin, dövlət uşaq evində sizin uşaqlara baxa bilər. Mahir dediyiniz şəxs sizə belə bildirdi. Bəli. Bu cavabsız qaldı. Heç kimlə bizə köməklik olunmadı. Ancaq dedilər, torpaq verilərsə, nə vaxtsa sizə torpaq verə bilərik. Başqa cürə dedi, sizə yardım eləməyə dövlətdə belə bir qərar yoxdur. Oğlumuzun ad familiyası necə oldu? Mehdiyev Fariz Faiqoğlu. Farizin 3M evladı da gördüklərimizdir. Bəs ondan başqa da evladı var mı? Bəli, 4 yaşında bir qızı da var. Aha. 3 qız, 1 oğlan. Oğlandı biri, gələcəyin əskər idi. Qızlar da hansısa məmur, hansısa vəzifəli şəxs ola bilər. Dövlətimizə xeyirli övlad ola bilər. Və bununla bağlı dövlətimiz, ədalətli prezidentimiz sizə yardım etməlidir. Yəqin ki, ümid edirik, edəcəklər. Üçəm evlatlarınıza yardım olunlar. Dövlət başçımız cənab prezidentdən və xanımı Mehriban xanımdan istəyiniz nədir? Torpaq verilməsini xahiş edirəm ki, onlara torpaq versinlər. Ailə vəziyyətimiz ağır olduğundan bizə köməklik eləsinlər. Onların ev tikilməsində mi, məhlə verilməsində mi xahiş edirəm artıq dərəcədə. Prezidentimizdən, Mehriban xanımla bizim şikayətimizə ətraflı baxsınlar. Çox sağ olun. Yəqin ki, sizin bu müraciətimiz cavabsız qalmaz. Bilirsiniz, cənab prezidentimiz və Mehriban xanım çox ədalətli insandılar. Hər bir vətəndaşın hər bir şikayətinə operativ araşdırma aparar. Hər bir kəsə də yardım olunur. Təşəkkür edirəm. Allah köməyiniz olsun. Bizim şikayəti nəzərə alıb, əziyyət çəkib gəlib çəkdiyinizə görə. İnanıram ki, ümid edirəm ki, bizim şikayətimiz də cavabsız qalmaz. Mehriban xanım, İlham Əliyev, cənab prezidentimiz. Yəqin ki, bizim kimi anaların, nənələrin şikayətini cavabsız qoymaz. Mehriban xanım özü anadır, nənədir, yəqin ki, məni başa düşər. Dərin təşəkkür edirəm. Çox sağ olun. İnşallah cavabsız qalmaz şikayətimiz. Necə?